Yeni qan testi döş xərçənginin izlərini bir neçə il əvvəl aşkar edə bilər. Böyük Britaniyada aparılan araşdırmalar göstərir ki, yeni ultra həssas qan testi xərçəngin skanlarda görülməmişdən illər əvvəl döş xərçəngi ilə müalicə olunan xəstələrdə yenidən qayıdacağını proqnozlaşdıra bilər. Xərçəngin təkrarlanmasından əvvəl şiş DNT-sinin izlərini aşkar edən bu testin hansı xəstələrin xərçənginin 100% dəqiqliklə geri dönəcəyini müəyyən etdiyi göstərilib. London Xərçəng Tədqiqatları İnstitutundan tədqiqat qrupu erkən mərhələdə döş xərçənginin müxtəlif növləri olan 78 xəstə üzərində sınaq keçirib. Maye biopsiya ilə xəstələrin qanında xərçəng hüceyrələri tərəfindən buraxılan 1800 DNT mutasiyası araşdırılıb. Qanda dolaşan bu şiş DNT-ləri 11 qadında tapılıb və bu qadınların hamısında sonradan xərçəngin təkrarlanması müşahidə edilib. Amerika Klinik Onkologiya Cəmiyyətinin Chicago'da keçirilən konfransında təqdim edilən nəticələrə görə qan testi xərçəngi simptomların ortaya çıxmasından və ya skanlarda xəstəliyin aşkarlanmasından orta hesabla 15 ay əvvəl aşkar edib. Ən erkən aşkarlanma 41 ay əvvəl qan testi ilə qoyulan diaqnozun skanlarda ortaya çıxması idi.